özümü deyib tökürəm ki, əkşi, Rəşad Məmmədov, apellyasiyanın sədri, hindişka alır. Əsələn, də cəmatın işinə baxır. Deyir, pulum yoxdur, deyir, yox. Deyir, payız vaxtında yaxşı hindişka qazın varmı? Deyirlər, var. Get bir 10 dənə hindişka mağa tap get. Rüşvət kimi hindişka alır. Bu, bunun adını, ay gənclər, mənə şikayət edənlər, Rəşad Məmmədovun adını qoy, hindişka Rəşad. Bax, yaxşı, bunu mən kesin səhvərlə dedim bizim hörmətli Ali Məhkəmənin sədrinə, mənim çox böyük hörmətim var ona. Bəzi də bizə simsar sarıdır, yerliyik. Qardaş, bundan ötəri sən 100 min adamı niyə qaldırırsan dövlət üstündə? Bax, bu nə mətətli adamdır. Hı? Nə mətətli adamdır. Və yaxud da ki, digərləri. Bunların nə xidmətləri olubdur ki, bunların bir səhv üzrünə 100 min adam narazı qalır. Hafiz bəy, bax yeri gəlmişkən İnam Kərimovdan danışdı. İnam Kərimov gəldi, maşallah, bir asan yaratdı ki, ölkədə bir dənə barmaqla sayılacaq, bəlkə bir dənə, iki dənə yer işləyir, biri asandı. Kənd təsərrüfatında dedilər ki, bir xeyli düzən yaratdı. Bəli. Niyə Ali Məhkəmədə, halbuki onun ixtisası, təhsili imkan verir ki, bacarığı, biliyi imkan verir ki, o burada bir düzen yaradı. Kim mani olur? Yani ne baş verir? Mesela öz məhkəmələrimin timsalında deyirəm ki, məhkəmələrde elə bir biyabırçılıq baş verir ki, mesela o boğmuş kadın mənim məhkəməyi verir. Heç bir material yoxdur. Yani jurnalisti məhkəməyi verəndə neynirlər? Deyirlər ki, o materialı oradan sil, karşı tərəfə imkan ver, ya da nə bilim, üzr üstə. Material yox. Karşı tərəfə gəl efir deməkdən boğazımız bir tər olub. Bu məhkəmə prosesi gedir. Hələ olmayan məhkəmənin həmin o mətnini çıxardıb, olmayan verilişin mətnini çıxardıb, veriblər ekspertiz idarəsinə ki, buna rəy gəlsin. Məhkəmə, biz bunu efirdən danışmaqdan bir tər olmuşuq. İndi birinə deyirsən, efirə gəl, sənin haqqında iddia var, götürürsən məhkəməyə verir. Yəni, məhkəmələr biabırçı şəkildə cəza maşınına döndü. Dünəndə BMT-yə bir hesabat göndərmək, çünki Azərbaycanda jurnalist fəaliyyətlə məşğul olanlar tamamilə azaddır. Hələ biz bilmirik bu efirdən sonra bizim başımıza nələr gələcək. Nə baş verir? İnam Kərimov niyə işləyə bilmədi burada? İki dənə uğurlu yəni proses apardı, prezident tərəfindən qiymətləndirildi və o çox önəmli bir posta gətirildi. Sizcə o, əgər ona imkan vermirlərsə, çıxıb bunu bu haqda danışmamalıdır, ən azı, yəni ən üst səviyyədə bunu bildirməməlidir mi dövlət başçısına? Ayın xanım, inanmalı mən belə lap uşaqlıqdan tanıyıram. Ləyaqətli, təmiz. Bəsən, kəndisadda işləyəndə biraz da mən radlarımı bildirdim o vaxtı. Xatırlayıram, bizdən də danışdım. Bəli, sizə də danışdım ki, gəlib getməyin. Sənin, məsələn, asan xidməti yaratdı, bu bir nümunədir. Məsələn, mən inanıram ki, inanmalım, bu işdə ciddi bir dönüş yaradacaqdır. Amma o qədər kök salıbdır ki, o məhkəmə. Siz gördünüz ki, heç bir şey Ali Məhkəmənin sədri Ramiz Rzayev 5 gün vəzifədən kənarda qalanmadı. Qaldı, qalmadı. Gətdi, nəyə yaratdı? Nə, Azərbaycan məhkəmələrini bugünə salan Aygün xanım, gətdilər bir assosiasiya yaratdılar, ona başçı qoydular da, ki, məhkəmələri yığıb hamısının başına. Bəli. Budur, hərəsinin bir dənə dayısı var, əmsi var, hərəsinin bir qohumu var, hərəsinin bir adamı var, dəyənmirlər, dəyən kimi filan kəs. Məsələn, indi mən bilirəm, Rəşad Məmmədov deyir ki, orada deyir ki, məni şeydir, bizim keçmiş bu Meral Əsəf Təsərvət Bəyəl adını çəkdim, sədri idi. İndi baş nazirin müşaviridir. Əhməd Cumayev, Əhməd Zadə. Deyir, Əhməd Zadə mənim qohumdur. Əhməd Zadə çox ləyaqətli bir insandır. Asıl mən sizə deyim. İşini bilən, belə sadə bir... Valla ondan o qədər şikayət vermiş. Bilmirəm, insanın o işində ola bilər, amma özünün tərbiyəsini deyirəm. Bu da adam deyir ki, mən, həbbətlə ki, bugün onun adamı, onun qohumu Rəşad Məmmədov bax, belə bir oyunlardan çıxarılır. Çıxır. Yəni, sən hərəsinin bir adamı var, qohumu var. Sən, Aygün xanım, qohumu varsa, sən də at oynadaşdan. Yoxsa batdın, getdin. Yəni, vəziyyət belədir. Ona görə də bilsən, bir qrup... 21-ci əsrdə, ümumiyyətlə, bunları danışmaq çox ayıb bir şeydir. Və əlbəttə ki, ayıb bir şeydir. Biz bugün ayrı şeylərdən danışmalıyıq. Biz bugün əldə etdiyimiz qələbələrdən danışmalıyıq. Biz bizim üzərimizə gələn Avropadan danışmalıyıq, Fransadan danışmalıyıq, Amerikadan danışmalıyıq. İkinci bir tərəfdə axı biz niyə eləməliyik, niyə düşmən salğı çevirməliyik? Yox, millətin bu qədər savadlı kadrları var, bu qədər təhsil alan gənclərimiz var. Qabiliyyətli adam, bəli. Niyə onların heç milli qüvvələr var, milli qabiliyyətli olanlar var, vətənindən ötəri canlı qoyanlar var.